Vətənimiz, xalqımız onları qoruyarkən canından keçən qəhrəman oğulları ilə vidalaşır. Daha bir gənc şəhidlik zirvəsindədir. Əslən Yardımlı rayonundan olan 2002-ci il təvəllüdlü şəhid Polad Şirinov Bakıda böyüyüb. Hərbi xidməti bitirdikdən sonra vətənə olan sevgisi onu yenə əlinə silah alaraq torpağı qorumağa yönəldib və o müddətdən artıq həqiqi hərbi xidmət qulluqçusu kimi ordu sıralarında xidmətə davam edib. Polad Şirinov Ermənistan Silahlı Qüvvələrinin Kəlbəcər istiqamətində təxribatının qarşısını alarkən şəhid olub. 20 yaşına qədər Allah mənə əmanət elədi. İndi də Allah öz cənnətinə apardı onu. Vətən sağ olsun. Başqa nə deyə bilərəm? Oğluma söz vermişəm, ağlamayacağım. Deyib ana, ağlama. Mən də başımı dik tutacağım, ağlamayacağım. Şəhidlər ölməz, vətən bölünməz. Şəhidlər ölməz, vətən bölünməz. Əslən Zəngilan rayonunun Zənəli kəndindən olan Amin Qəfərli daha az yaşında şəhadətə qovuşdu. 18 yaşında necə cəsur olduğunu həm düşmənə, həm də Azərbaycan xalqına göstərdi. Amin də canını vətənə fəda edən qardaşları ilə bir yerdə uyuyacaq. İkinci fəxri xiyabanda dəfn edilən şəhidimizin ruhuna ehtiram olaraq yayılım atəş açıldı. Üç rəngli bayraq ailə üzvlərinə təqdim edildi. Allah özü vermişdi, özü daldı, qəhrəmancasına, başıma aşağı salmadı. Bəli, mən kişi kimi qadınam, neçə il hərbdə işləmişim. Elə də oğlum da mənim kimi başıca, öz başımı da ucu elədi. Gənclərimiz müqəddəs bildikləri uğrunda şəhid olurlar. Deməli, bu vətən, bu cəmiyyət və ailələr onları yetişdirə bilib. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Mədinə Həmidova, ASTV Xəbər.